Bugün eyni zamanda Dünya Təkrar Emal günüdür. İlkin istehsaldan fərqli olaraq təkrar emal asan və tez başa gəldiyindən enerjiyə qənaət etmək də mümkündür. Eyni zamanda təkrar emal təbii ehtiyatlara qənaət etməyə də imkan verir. Sıradakı sujetdə əməkdaşlarımız Balaxanı Sənaye Parkında fəaliyyət göstərən təkrar kağız istehsalı zavodundan danışacaqlar. İzləyək. Nə qədər qəribə səslənsə də gündəlik tullantı olaraq atdığımız məhsullardan müəyyən məqsədlər üçün istifadə olunur. Bax, kağızdan və plastik parçalarından Balaxanı Sənaye Parkında bir sıra yeni məhsullar istehsal olunur. Məsələn, tort atdıqları və yaxud da ki, müəyyən məhsulların saxlanılması üçün taralar təkrar emaldan əldə olunan məhsullardandır. Burada qida yağları, plastik qablar, eləcə də kağız kartonlar təkrar emal edilir. Söz gedən məhsullar daxili tələbatı ödəməklə yanaşı xarici bazarlara da çıxarılır. Balaxanı Sənaye Parkında istehsal olunan məhsullar Amerika Birləşmiş Ştatları, İsveçrə, Belarus, Rusiya, Ukrayna və digər dövlətlərə ixrac olunur. Ümumilikdə bugünə qədər Balaxanı Sənaye Parkında istehsal olunan məhsullardan 10 milyon manat vəsaitdən çox məhsul bu qeyd etdiyim ölkələrə ixrac olunmuşdur. Balaxanı Sənaye Parkında fəaliyyət göstərən sahibkarlar bir sıra vergi güzəştlərindən yararlanır. Təkrar emal ilə məşğul olan sahibkarlar 10 il müddətinə torpaq vergisindən azaddırlar, əmlak vergisindən azaddırlar və mənfəət vergisindən azaddırlar. Eyni zamanda idxal olunan avadanlıqların gömrük rüsumlarından, idxal rüsumlarından 7 il müddətini azaddırlar. 2017-ci ildən fəaliyyət göstərən Balaxanı Sənaye Parkına bugünə qədər 44 milyon manatdan çox investisiya qoyulub. Parkın istifadəyə verilməsi ilə 800-dən çox yeni iş yeri yaradılıb. Hazırda Sənaye Parkının 23 rezidenti 26 fəaliyyət sahəsində çalışır. İndiyə qədər mərkəzdə ümumilikdə 81,9 milyon manat dəyərində məhsul istehsal edilib.